Başa düşürəm mənim, çox gözəl başa düşürəm, bəli. Bəli, bəli, mənim işim. Sadəcə demək istəyirəm, nə qədər olaraq komediya? Bəlkə bir dəfə dramı... Oldu, oldu, narahat olmayın. Mən səhərə kimi yatmaram, məllim. Komediyanı sabah çatdıracam sizə, təhvil verəcəm. Narahat olmayın, oldu, oldu. Nə oldu? Yenə qəbul eləmədilər? Bizim insanlar ancaq komediyaya baxırmış. Drama baxan yoxdur. Mən səhərə kimi necə çatdıracam onu? Əşi, səndən nə gedirik? Ağlına gələn yaz, de komediyadır. Səncə, elə şey olur, sən də danışırsan, elə boş. Əşi, niyə olmur, bizim komediyaları görməmsən güya. Yurda nəsə görürlər ağlına gələni. Səhər dururlar, yazırlar, olur komediya. Danışırsan da yenə sən can, deyən görün keçim sənə. Sənə nə oldu, nə dedilər? Heç nə kastingdən keçdim, dedilər zəng eləyəcəklər. Zəng eləyəcəklər, telefon yanında qoy, ayıb da birdən zəng eləyərlər, eşitmərsən. Aşı, istəyirlər eləsinlər, istəmirlər eləməsinlər, özləri bilər. Yemək yiyirsən? Yo, yemək istəmirəm, mən bir stəkan çay ver, görüm nə yazıram. Yaxşı. Çox sağ ol. Nə oldu, yazmadın hələ? Hələ komputer açmamışam, nə olub? Sənət ayların 15-20 dəqiqəyə 5 dənə komediya yazırlar, sən də oturmuşsan boş-boş. Sən can, get işinlə məşğul, görürüm, neyinirəm. Girmə də bura hələ. Bu nə deyə qaldı mənim? Gedim, mən üzməyim. Ha, bu sonra nə olub yenə gəlmir? Haradasa turbalar partlayıb, 1-2 saata gələcək. Xanım, bu turbalar 100% dəyişilməlidir. Bunlar nə gündədir? Siz nəyəsə bax, şey, plasmas turbalar? Siz dəyişə bilərsiniz turbaları. Ha, əlbəttə dəyişirəm. 10 dolar əvvəl mən baxım turbalara. Aç gözümə gəlir, komediya, komediya. Cici şeylər gəlir ağlıma. Eş, nəysə. Arvad ərinə xəyanət edilmiş. Ər arvadını padruqası ilə alladıb. Bəli, siz heç narahat olmayın. Biz sizin ərinizin xəyanət videosunu çəkib bütün sosial şəbəkələri yerləşdirəcəyik və onu biavr eləyəcəyik. İnsan içinə çıxa bilməyəcək. Öz halal arvadına xəyanət etmək nə deməkdir, biz ona başa salacaq. Bəli, Tüzar, narahat olmayın. Oldu. Günay xanım, Günay xanım, bir də əziyyət çəkin. Buyurun, Sabir bəy. Günay xanım, bizim o sonuncu ifşa var idi, o kim idi, yadmadıqdır. O kim idi o? Xədicə xanımın qaynatasının baldızı, qızının baldızı oğlu ilə ifşası. Ay, sağ ol. Deməli, girsiz o video harada var, uşaqlara tapşırırız ki, girsinlər ora kişiyə haqq qazandıran kommentlər yazsınlar. Haqq qazandıran kommentlər? Bəli. Çünki Xadizə xanım bizim telefonlarımızı götürmür və ödənişi gecikdirir. Heç olmasa bu kişini yazıq pis vəziyyətdən çıxardaq da, yəni o yaşlı kişidir. Ona zəng eləyin, bir ona təklif edin ki, sizi biz sudan quru çıxarda bilərik, lakin müəyyən bir məbləğ qarşılığında. Özü başa düşəcək. Okey. Başqa? Başqa. İzzət bəyin məsələsi. Hansı İzzət? Sizin kariyeranızın ən uğurlu videosu. Düzdür, İzzət bəy, o mütləq onunla görüşmək lazımdır. Çünki o birinci video çox sevilmişdi. İndi o, yəni onunla partlatdıq, özümüzü tutduq. Ona görə onun ikincisini də çəkirik və onun adı ucə beynimdə var. İzzətin intiqamı. İzzəti çağırın ki. Getdim. Ay, o vaxt ki, camanın ailəsindən mənə var ya, bu cicik xəbərlərdir bunlar. Bu nəyə gülməli ki, özdə? İzzə, durum ki. Yeah.
Ne oldu senarist bey, yazabildiniz? Aa, yazmışam, gönderdim şimdi. Doğrudan. Gel ben sana geçen bir hediye veririm. Ne hediye? Partlayış bir hediye veririm sana. Aa, hoş geldin hayatım. Sağ ol. Sen de sağ ol. Çay getiririm sana. Çay ne diye? İşten gelen adama çay verirler. Yemek vermene sonra da su koy ayaklarımı yarsa. Gülmeliydi de indi bu. Gülmeliydi de bəs. Bunu çeksen 90% kadın bakacak. Sen demeysen ki kadınların tek problemi kişilerin ayağı yumaqdır. Yok, kadınların en büyük problemi yoldaşların onları kadın kimi yok, kul kimi bakmaqlarıdır. Tuttu da yine feministin. O şimdi? Ne bileyim, git bak da. Salam Reşit. Sağ ol, necəsən, nə var nə? Bağışla sən canına, rahat edin. Yox, estağfurullah. Kes qonağımıza. Yox, yox, qonşu, gedirəm, işdən təzə gəlmişəm ona. Bu suyu sorur. Bir dənə üzürü, say qonşu. Şimdi. Alo. Ay, iştirəm. Nə üzü? Kimin? Apar, apar qoy o Fikrət Məmminin üzünün yanına. Hə, amma səhv salmayın, ha. O oldu. O oldu, davay, davay, davay. Qonşu sən canı üzrü sal, restoran işidir, gecəsi gündüz yoxdur bu. Yo, problem deyil, suyu soruşur. Hə, qonşu, su. O, 1-2 saatlik kəsib, bən asla turba partiyib deyəsən, nəyəsi görə. Yəqin nə sallar biraz, bizdə də gəlmiş. Bezdirib bəri Allah, qaz. Sən canı qonşu üzrü sal, narahat elədim. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Üzü ya, Allah. Üzü. Nə oldu? Yenə qəbul eləmədilər? Yox, çünki bizim insanlar komediyanı bəyənməyilmiş. Aaa, qədər oldu! Ona görə də mən səhərə kimi indi, duram, yox, komediya... Bizim komediyaları görməmisən, yuxuda görürlər nə yazıb. Səhv. Sən tarlarım 15-20 dəqiqəyə komediya yazırlar, bir saat. Sən... Bağda oğlumdan işin... Müəyyən bir məbləh qarşılığında bu səs bütün beynimizə işləyəcəksin. Bu nə kişi saatlarda yenə girmişsiniz sizsə? Ona görə kişiyə də belə bir təşkil verin ki, sizi... Onların tək problemi kişilərin onları sizə fərq etdirdi. Bunu çəksən... Ayağını kim yoyacaqsan? İşdən gələn adama çay verirlər, yemək vermə mənə. Oho, qonşu nedir sən? Nə gülürsən boş boş? Suyu soruşdayım. Suyu soruşdayım deyəndə ki, o mən deyirəm. Necə? Abi gözdə də üzüyü yerinə oynayın.